Salam, mən Jalə Məmmədova. Mən Tahir Süleymanov. Günəşli Superstore administrativ heyəti sizləri salamlayır. Yeni əməkdaş olanda işlər mənə biraz çətin gəlirdi. Qiymət dəyişimində biraz çətinlik gəlir. Olur. Biraz ola bilər. Biraz yox, çox olurdu. Olar. Satış yüksək olanda əhvalım da yüksəlir. Təbii ki, yüksəlir. 100%. Çünki bu bizə təsir edir. Bəli, bəli. Müştərilər daim haqlıdır. Hər zaman, hər an müştəri haqlıdır. Bəli, bəli. Ən çox şirniyyat bölməsini sevirəm. Mən yalan deyim, mən sevmirəm. Yox, mən sevirəm. Mən sevmirəm. Komanda yoldaşlarımla yaxşı yola gedirəm. İşə gəlmə səbəbim məhz elə bu komandadır. Bəli, bu komandanı çox sevirəm. Məhsul sayı çoxdur deyə adlarını unutduqlarım da olur. Ola bilər. Ola bilər. Bu qədər məhsulu yadda saxlamaq olar. Qeyri-mümkün. Həmişə planlı iş görürəm. Yox, həmişə planladığım kimi olmur. Yox, məndə hər zaman planlı şəkildədir. Arazda işləmək mənə böyük təcrübə qazandırıb. Həm böyük təcrübə, həm də dəyərli kollektiv qazandırıb. Bəli, Arazda biz böyümüşük. Siz hardasınızsa, Araz da ordadır. Əlbəttə, filiallarımızın sayı günü-gündən artmaqdadır. Təbii ki, siz harda? Araz orada. Orada.